إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Bəli, bu hədis Səhih Buxarıda keçir hədis. Əbu Hüreyra radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi ve sellemə şikayət edir. Yəni cavan olması barəsində və zinaya düşmək qorxusu olmasından Peyğəmbər sallallahu aleyhi ve sellemə şikayət edir. Deməli, burada Peyğəmbər sallallahu aleyhi ve sellem ona cavab vermir. Və sonda Peyğəmbər sallallahu aleyhi ve sellem ona buyurur ki, ey Əbu Hüreyra, bil ki, axtalansan da, axtalanmasan da sənin edəcəyin əməlləri lövh-ü məhfuz yazmışdır. Yəni, sənin etdiyin əməllər Allah dərgahında yazılıb və qələmlər qurumuşdur. Yəni, bu hədisi həmçinin biraz daha açıqlayan hansı hədisdir? İmam Müslimin rivayətində keçən hədisdir. Həmin hədisdə Əbu Hüreyra deyir ki, biz Peyğəmbər sallallahu aleyhi ve selləmə dedik ki, biz cavanıq və bizim evlənmək üçün, bizə evlənmək üçün qadın yoxdur. Evlənməyimiz üçün qadın yoxdur. Ələ nəstəxsi, yəni biz axtalanma eləyəkmi? Biz axtalanma eləyəkmi? Yəni axtalanma etmək məlumdur. Yəni, bu bilinən bir şeydir. Axtalanmaq, necə ki, bunu heyvanlarda da eləyirlər. Yəni, bunu heyvanda etmək icazəlidir. Yəni, erkək heyvanın, üzr istəyirəm, yumurtalıqlarını vururlar. Hətta, yəni, şəhvəti olmur və beləliklə heyvan kökəlir, yekəlir. Yəni, belə deyək ki, heyvanın artıq yediyi, içdiyi sadəcə onun bədəninə gedir. Onun ətinə gedir, südünə gedir, ətinə gedir və yəni artıq yəni şəhvət olmur. Və Peyğəmbər sallallahu aleyhi ve selləmdən Əbu Hüreyra soruşur ki, ələ nəstəxsi, yəni biz də axtalanma eləyəkmi? Yəni sanki bunu Əbu Hüreyra həm özünün zinaya düşməsindən qorxurdu, və həm də ki, evlənər və elmdən uzaq düşər, ibadətdən zəifləyər, buna görə soruşurdu. Və Peyğəmbər s.ə.v. də onlara bunu qadağan eləyir. Peyğəmbər s.ə.v. də onlara bunu qadağan eləyir və deyir ki, sənin bu halın Allahın təqdiri iləndir. Yəni, səni Allah-Tala, sənin evlənməyini Allah-Tala yazıb. Sənə nə vaxt yazılıbsa, o vaxtda Allah dərgahında yazıldığı nə vaxt yazılıbsa və kiminlə evlənəcəyin yazılıbsa, o sənə gəlib çatacaq. Bu ruzidir. Aydındır. Və Peyğəmbər sallallahu aleyhi ve sellem onu buna yönəltir. Necə ki, həmçinin bu hədisi başqa bir hədisdə var ki, Ayşə anamızdan gələn hədisdir. Və həmin hədisdə üç nəfər gəlir Ayşə anamızdan Peyğəmbər sallallahu aleyhi ve sellemin ibadətləri barəsində soruşurlar və Ayşə anamız onlara xəbər verdikdə onlardan birisi deyir ki, artıq mən hər gün oruç tutacağım, iftar etməyəcəm. Və digəri də deyir ki, mən də hər gecə namaz qılacağım, yatmayacağım. Və digəri də deyir ki, mən də qadınlarla yaxınlıq etməyəcəm. Və bu xəbər Peyğəmbər sallallahu aleyhi ve selləmə gəlib çatdığı zaman Peyğəmbər sallallahu aleyhi ve selləm qəzəblənir və insanlara xütbə verir, moizə edir və deyir ki, belə-belə deyən kimsələrə nə olub ki? Onlar nə üçün belə deyirlər? Və Allah'a and olsun ki, mən sizin Allahdan ən çox qorxanınızam və mən gecənin yarısını yatıram və yarısını namaz qılıram. Və mən oruç tuturam və iftar edirəm. Və mən qadınlarla yaxınlıq edirəm. Bu mənim sünnəmdir. Fəmən rəğibə ən sünnəti fələysə minni. Kim mənim sünnəmdən üz döndərərsə,
uzak kalarsa o bizden değil, menden değil. Yani onun tuttuğu yol benim yolum değil, benim sünnem değil. Ve Peygamber sallallahu aleyhi ve sellem de hemçinin bu hadiste yani bize bildirir ki nedir? İnsan ilk önce yani bilmelidir ki onun evlenmesi Allah'ın təqdiriyledir, Allah'ın yazdığıyladır ve elbette o səy göstermelidir, yine çalışmalıdır, axtarmalıdır, soruşmalıdır. Ama ki hansı ki onun neslinin kesilmesine ve ona əziyet olan, əzab olan şeylere getiren, yani necə ki hadiste keçdiyi kimi axtarlanmaq kimi veya da ki diğer şeylere el atmalı değil. Peygamber sallallahu aleyhi ve sellem Ebu Hureyre'ni bundan çekindirir. Bəli.